şəkəri 550-600. Gözünün dibinə iynə vurur, gözü də görmürdü. Gəlir belə baxırdı mənə, hə, bir gözüm görmür. Şükür Allah, qarnı bu boyda. Şişib, bədən də şişib. O məndə xüsusi aparat var da, o aparatı nədir, nişin qarı, nəsə, onu ilə masajla bir də magiya verdim ona. Qarın yığıldı, hətta toya getmişdik biz. İran oğlu toyla. Gəldi bir qabağımda da oynadı orada. Maşallah. Yəni hərəkəti yox idi. Lakin birinci dəfə o deyirdi ki, mən yıxıldım. Hə, deyir ki, mən yıxıldım, axşamadan deyir, yerdə qaldım. Oğlum axşam işdən gələndə mənə götürdü, bütün gün də ağlamışam. İndi deyir, yıxıldım, dururam, duraram. Gözün də görmə qabəti ki, adı mən sənə qurban deyir, indi qarışqalar görürəm stolda, iynəni də vurmur. Bir də Tamam dəyişib bu üzr istəyirəm, qadın. Adil müəllim, o Nə mənə üçün? deyir Bax, niyə ki, ki, bir o 4-5 uzanırmış, qutu. Yəni bir dönə bilmirmiş zamanda. Sağa sola dönə bilmirmiş, artıq onlar dönür. Hə. Adil müəllim, üzr istəyirəm bir Bəli. dəqiqə. Bizdə psoriyoz xəstəliyi var da, müalicə olunmur. Ədəbiyyatda yazılır ki, müalicəsi Bəli, olunmur. medicina. Sonra vitiligo müalicə olunmur, ekzema müalicə olunmur. Amma bu maqni vacoroz, Rasim doktor bu xəstəlikləri müalicə edir, inanırsınızmı? Eləyir, bəli. Bunun bir cəhəti də var Naziyə. Məsələn, şəkərlə gəlib insan, mən verirəm, deyirəm, hə, gətir bundan, şəkərə görə müalicə alacaqsan, bəzi şeyləri deyir, evdə nə edirsən. Amma gəlirdi ki, gözümdən su axır, gözüm ağrıdır. Deyirəm, heç nə, qorxma. Gözüm, orada proses orada gedir. Yəni, mən elə bir diaqnostika edirik, gəzir bütün bədəni, harada problem var, birinci olağı müalicə edir. Sonra əsas xəstəliyi götürür. Yəni, səbəbləri götürür, sonra nəticəni götürür. Bax, möcüzədir də bu. Bax, bu Möcüzədir. maqnidən Bunlar- çox yerdə var. Almaniyada mənim xalam yaşayır, yoldaşına görə istifadə edir. Bu maqninin təsirini vermir orada. Bəli. Tamam bambaşqadır. Bu heç birinə bənzəmir. Mən çox firmalarda işləmişəm. Hohofda, Tianşidə, nə bilim Svisdə, hamısında. Bundan çatan yoxdur. Əvəzsizdir. Qubada bir həkim var, Mustafa adında. 16 baxımından da, yəni keyfiyyət var, qiymət də var. Əlbəttə. Qubalı bir həkim var, Mustafa deyir, Mustafa. Mənə deyir ki, mənim deyir, qardaşımın gözünün biri qapqaradır, heç nə görmür. Heç nə görmür. Ona neyniyək? Dedim, bir dənə maqni üçün görək nə göstərdi. Göndərdim, bir dənə aldı, verdi, 2 dənə desin göndərdi. Üstündən keçdi, nə bilim, 7-8 dənə istədi, 6 dənə istədi. Neynirsən deyirəm, bu qədər pul. Deyir ki, özüm də içəcəm, yoldaşım da, qızım da, qardaşım. Deyirəm, qardaşım necədir? Bir ay içi var bunu. Deyir, indi işığı görür. Gözü qapqara, gözün qişası qopub qurumuşdu. Bərpa eləyir. Mənim Bu yoldaşımın mövzu gözündə. bərpa eləyir. Mənim yoldaşımın gözündə də birinci zəiflik Görürsən, var. Əməli rəngləş var. Hə. Görmür belə, amma indi seçir. Bax, bir gözü. Bəli, bəli. Bax, möcüzə bundadır. Hə. Ona görə bu məhsullardan bərk yapışmaq lazımdır. Bütün nəvə, nəticə onlara da olar. Hətta körpə uşaqlarla yarım kapsul, Yarım yarım kapsul, kapsul verirəm. Hərdən bir kapsul deyirəm bir gün. Yəni yarım-yarım bir kapsul. Uşaq da gözəl. İmmunitet qalxır da, başqa xəstəliklər üstünlük vermir.